Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən uğurlu əməliyyat axtarış tədbiri nəticəsində narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan şəbəkənin üzvləri saxlanılıb. Abşeron rayonunda keçirilən əməliyyat zamanı əvvəllər məhkum olmuş Vüqar Əliyev tutulub. Onun üzərinə baxış zamanı 1,67 qram, yaşadığı evdən isə 0,613 qram heroin aşkar edilərək götürülüb. Vüqar Əliyev istintaqa verdiyi ifadəsində narkotik vasitəni Fərid adlı şəxsin aldığını bildirib. Əməliyyat tədbirlərinin davam olaraq Bakı şəhər sakini Fəridə Qasımzadə də tutularaq istintaqa təqdim olunub. Onun üzərində şəxsi axtarış aparılan zaman 4,571 qram narkotik vasitə aşkar edilib. Baş idarə əməkdaşları narkotik vasitələrin mənbəyinin müəyyən edilməsi istiqamətində əməliyyat tədbirlərini daha da genişləndirərək Fəridə Qasımzadə heroin satan Xırdalan şəhər sakini Elnur Kazımovu və həmyerlisi Ramil İspəndiyorovu da saxlamağa nail oldular. Elnur Kazımovun üzərindən 1,467 qram, Ramil İspəndiyorovdan isə 100,947 qram heroin aşkar edilib. Əməliyyat tədbirlərinin davam olaraq Ramil İspəndiyorovun yaşadığı ev baxış zamanı əlavə 398 qram 1,499 qram heroin, 52,454 qram metafetamin, həmçinin bir ədəd idman tapancası, bir ədəd 5 barmaq və bir ədəd dəyənək götürülüb. Kokos satmışdım Fərdi adlı birinə, mən tutdular. 25 manata, 10 qram, son. Kirli miqdarda narkotik Endura satmışdım, kokain, bir də ki, şişə. Polislər mənə tutandı, üstündən kokos çıxdı. Sonra evdən axtarış çəkirdilər, axtarışdırıb qalanı çıxdı. Faktla bağlı dəstə üzvləri barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb, istintaq tədbirləri davam etdirilir.